Əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Bugün sizə ev şəraitində asan yolla bişirilən laxmacunun reseptini çəkib göstərəcəyəm. Bunun üçün 2 pomidor, biber, yaşıl biber, 2 ədəd, 2-3 ədəd acı biber, 2 orta ölçüdə baş soğan və bir dəstə cəfəri lazım olacaq. İlk əvvəl tərəvəzlərimizi qurdalayırıq. Növbə ilə biz tərəvəzləri blenderdən keçiririk. Tüm tərəvəzləri xırdaladıqdan sonra qarışdırırıq birə qədər və üzərinə bir xörək qaşığı dolu tomat pastası əlavə edirik. Növbə ilə ədalmalarımızı əlavə edirik. Zövqə görə duz, qara istiot və qırmızı pul biber. Qarışdırırıq. Qarışdırdıqdan sonra fili ət götürürük. 500 qram qədərində qiymə şəklində ət çəkən maşınla yaxşıca keçirdirik. Bu qarışıqla qarışdırmağa başlayırıq. Yaxşıca qarışdırdıqdan sonra qapağını qoyuruq və soyuducuda hardasa 1-2 saat gözlədirik ki, tam özünü tutsun. Əti soyuducuya qoyduqdan sonra xəmiri yoğurmağa başlayırıq. Xəmir üçün un götürürük, çox sadə xəmir olacaq və quru maya, duz və aparana qədər ilıq su əlavə edib xəmiri yoğururuq. Orta yumşaqlıqda xəmir alınmalıdır. Nə çox yumşaq, nə çox bərk olmamalıdır. Xəmiri yoğurduqdan sonra ağzını örtürük və yarım saat 40 dəqiqə ərzində dinləndiririk. Xəmirimiz gəldi və biz tavamızın ölçüsünə uyğun olaraq kiçik kündələr şəklində hazırlayacağıq. Mən tavamın diametrinə uyğun kündəni açdım. İçliyi hazırlayanda mən sizə qeyd eləmədim ki, bunun içinə bitki yağı əlavə edəsiniz. Çünki məndə ət yağlı idi. Amma kimdə ət yağlı deyilsə, onda o bitki yağı əlavə eləyə bilər. Ehmalca yayırsınız ki, xəmiri deşməyəsiniz. İstəsə əllə də yaya bilər, ancaq mən qaşıqla yayıram. Yaydıqdan sonra əti də üzərinə çəkirik və baxın, bu şəkildə taxtanın üzərinə götürürük. Tavanı əvvəlcədən qızdırmışam. Van kodda qapağını qoyacam ki, ət də bişsin. Görürsünüz, artıq bişsin. Baxın, bu şəkildə götürürük. Əziz izləyicilərimiz, artıq laxmacunlarımız hazırdır. Siz də bişirin, afiyətlə yiyin. Kanalıma abunə olmağı unutmayın.